Azərbaycan-Ermənistan sərhəddində bir təxribat baş verir. Ölkədə Milli Məclisə girənlər olur, o da bir təxribat. Və yenə 5-ci kolon deyilir. Bu 5-ci kolon nə daxil, hamı düşüb onun üstünə? Xoş gəlmişsiniz. Tamaşaçılarımızı salamlayıram. Yəni, bu son günlərin məli gəlir ki, kilid ifadəsi təxribat sözü olmamalıdır. Onu yığışdırın leksikonla. Təxribatı yalnız düşmən eləyə bilər. Düşmən də elədi təxribatı ayın 12-sində. Məncə, ondan sonra baş verənlər anlaşılmazlıqlardır. İstisna eləmirəm ki, ölkənin daxilində düşmən elementləri var. İstisna eləmirəm ki, onların təxribat niyyətləri də dura bilər bu məsələnin arxasında. Deməli, sizin aparılan təbliğat təhtəli şorunuzda elə çöküb ki, siz bu boyda böyük hadisələr arasında təxribat ifadəsini seçib, xoşa gəlməyən hadisələri səciyyələndirmək istəyirsiniz. Məncə, Azərbaycan tarixinin son 30 ilində görmədiyimiz hadisələrə şahid etmişik. Məni üçün bu xalqın yenidən oyanışıdır. Mənim üçün bu xalqın coşqusudur, xalqın ayağıda olduğunun nümayişidir, xalqın torpaqlarına sahib çıxdığının göstərisidir. Məncə bu xalqın şəhidinə sahib çıxdığının göstərisidir. Məncə bu dünya Azərbaycanlılarının birliyinin nümunəsidir. Belə şey mən yadıma gəlmir ki, ən azı son 32 illik tarixdə xalq bu qədər həmrəy, bu qədər mütəşəkkil, bu qədər eyni hədəfə döyən olsun. Mən sevinirəm ki, xalqın bütün təbəqələri, bəzi hallarda iqtidardan kənar, iqtidarın bəzi hərəkətlərindən kənar, ümumilikdə demək istəmirəm. Xalq bütövlükdə biri nümayiş elətdirdi, düşmənə nifrət nümayiş elətdirdi və torpaqlarına sahib çıxmaq istəyini göstərdi. Bunun üzərində qurmaq lazımdır müsahibələri, fikir mübadiləsini, danışıqları. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir dəfə səhrada gedərkən yandakı sahabələri ilə bir heyvan cəsədi görürlər. Bu heyvan cəsədin yanından ötüşüb keçirlər. Yandakı sahabələri diksinir onu eybəcəriyindən, üfunətindən. Peyğəmbər burada deyir ki, hətta gördünüz o heyvanın, ölmüş heyvanın nə gözəl dişləri var idi. İnsanın niyyətindən asılı hadisələrə verdiyi qiymət. Xoş niyyətli insanlar ən çirkin şeylərdə müsbət məqamları görürlər. Bəd niyyətli insanlar ən böyük hadisələrdə pis niyyətlər axtarırlar. Bəs bu Milli Məclisə girmək nə adı olur? Mən bu dəqiqə deyəcəm onu. Heç narahat olmayın. Hər bir şeyin adı və qiyməti var. Bunu eksklüziv olaraq siz üçün deyəcəm. Deməli, o boydana hadisə baş verir. Azərbaycanın son 30 illik tarixində Azərbaycan cəmiyyəti kükürür, düşmənə, şəhidinə sahib çıxdığını göstərir. Dünya üzrə yayılmış azərbaycanlılar harada olmasından nasıl olmayaraq Azərbaycan deyib hayqırırlar, Qarabağ deyib hayqırırlar. Bunu aparıb bir fiziyoloji tələbat səviyyəsinə endirmək yanlışdır. Mən deyim sənə baş verib. İnsanlar 4 saat, 5 saat meydanda qalıblar, tuvalet axtarıblar, tuvaleti parlamentin içində tapıblar. O sual olunur ki, mən başqa səbəb görmürəm. Əgər dövlət çevrilişi cəhdi olmuş olsaydı, təşəbbüsü olmuş olsaydı, niyə televiziya yox, boş binaya hücum eləyirlər? Birincisi, orada hücum faktı yoxdur. Olmuş olsaydı hökumətin əlində, oranın dörd bir yanı çəkiliş aparılan yerdir. Bir video lent qoyarlar ortaya, bir video görüntü olar, şüşə qırıqları göstərərdilər, qapı sınıqları göstərərdilər, nəyəsə sınıqlarını göstərərdilər. Mən hesab eləyirəm ki, insanlar o meydanda 4 saat, 5 saat olduqdan sonra bunların təbii fiziyoloji tələbatları olub. Və çox təəssüf ki, həmin fiziyoloji tələbat yerini parlamentin içində axtarıblar. Parlamentin əslində Azərbaycanda başqa təyinatlar olmalıdır. Biz həmin günü gördük ki, insanlar o binaya yalnız onun üçün giriblər. Boş binadan nə çevriliş cəhdi ola bilər? Hansı çevriliş cəhdi ola bilər? İnsanlar sual eləmək lazımdır ki, o qapıları onlar üçün kim açmışdı? Sual eləmək lazımdır ki, o boyda polis qüvvələri var idi orada. Niyə binanın qarşısına içinə girməyə mane olmadılar? Niyə?
Orada pilekanın üzerinde, girme yerinde de, yani parlamentin binasının kapısına yakın yerde, çok kişi meydança var. Orada olabilir 1000 nəfər adam toplansın. 60 min, 70 min adamı tənzimleyen polis 1000 nəfərlə bacara bilmədi. Suallar çoxdur, müəmmalar çoxdur. Mən yenə də deyirəm, məntiqli olardı ki, əgər çevriliş təşəbbüsü olmuş olsaydı, əgər meydandakıların niyyəti Allah-u Ekber qışqırıb nəyisə tutmaq idisa, niyə Müdafiə Nazirliyinin binasına hücum eləmirlər? Niyə parlamentin binası ilə bitişi demək olar ki, 10 metr məsafədə olan televiziya hücum eləmirlər? Dünyanın hansı yerində görürsən ki, çevrilişlər, inqilablar boş binalardan başlasın, televiziyalardan deyil. Boş söhbətdir, heç bir çevriliş cəhdi olmayıb, insanların fizioloji tələbatlarını ödəmək istəyi olub. Onun üçün də ən yaxşı yer çox qəribədir ki, parlamentin binasını görüblər. Görkür insanların təhtəli şuurunda parlamentin binası başqa şey yaramır. Çünki orada qəbul olunan qərarlar millətin ziddinə uzun illər, və orada oturan adamlar xalq tərəfindən seçilməmiş adamlardır. İnsanlar da o binanı elə o fizioloji tələbat ödəmək üçün yer kimi görüb, gediblər, giriblər tuvaleta, sonra çıxıblar oradan. Nə var burada? Qeyri-adi. Neyiniblər? Buna cinayət deyirlər. Buna çevriliş deyirlər. Deməli, insanların, 70 min insanın Qarabağ istəyib, qoyulub kənara, bu xırda bir qanqaraçılığa, xırda bir hadisəyə, xırda bir təxribata, təxribatçı şəxslərin törətdiklərinə bu qiymət verilir. Bu qiymət deməli 300-200-100 nəfər adamın, lap tutalım ki 5-ci kolon bir 50 nəfər adamı olub orada. Bunlar təxribata təşəbbüs göstəriblər. Bəs 70 min elədikləri hardadır? 70 minin torpaq istəyi sonra yekunda görmədik ki 150 nəfərlə qiymətləndirildi. İstəyizə ilə. Bütün, 150 nəfər olardı mı? Bütün erməni mətbuatı da yazdı ki, Azərbaycanda torpaq istəyən 150 nəfər adam yoxdur. Bunu prezidentin dilindən mötəbər ifadə kimi qəbul elədilər. Siz inanırsınız bu rəqəmə? Təbii ki, deyil. Mən necə buna inana bilərəm ki, 12-si gecə Tovuza minlərlə Azərbaycanın axışıb bölgələrdən. Minlərlə. Bunu görməmək mi olar? Bir gün sonra Qobudan minlərlə insan küçəyə çıxdı, yürüş elədi Qarabağa doğru. Bunu görməmək olar. Səhəri gün bizim Şəhidlər Xiyabağının qarşısında könüllü surətdə insanlar 60 min, 70 min nəfər təşkil olunmadan gəldilər. Bunu necə görməmək olar? Əksəriyyətdə gənclər. Əksəriyyətdə gənclər. 150 nəfər dedilər, səhər Faiq Ağayev getdi, ərizə yazdı səhər. Bu da səfərbəri. Faiq Ağayev müdafiə edəcək Azərbaycanı. Yoxsa nazirin ki oğlu müdafiə edəcək. Bəlkə rüşvətxor başına şey bu Abşeron rayonu icra başçısı kimi müdafiə edəcək Azərbaycanı. Bu deyil səfərbərlik. Mənim qavramımda səfərbərlik həmin gün Şəhidlər Xiyabanının qarşısında oldu. Səfərbərlik aksiyası Tovuzda insanların axını idi. Səfərbərlik aksiyası Qobudan insanların qalxması idi. Bu da səfərbərlik. Bu da insanların daxildə hayqırtısı. Mən özümü prezidentə göstərəcəm deyibəm. Gedib ərizə yazmaq. Haçandan səfərbərlik aksiyası oldu. Başqa tərəfi var məsələnin. Bu cür məsələlər hüquqi yolla tənzimlənməlidir. Haçan Azərbaycanda səfərbərlik elan olundu? Mən niyə gedib vaykomatda, hərbi komissarlıqda imza atmalıyam sənədə? Prezident müharibə elan eləsin, səfərbərlik ölkə üzrə təyin olunsun, hamımız gedib ərizə yazaq. Hüquqi bazı yoxdursa, hüquqi müstəvi yoxdursa, yerdə qalan şovdur, yerdə qalan göstəridir. Nəyə göstərir, kimə göstərir özümüzü? Göstəri dövdü, bax, Quebec'də olanlar, göstəri deyildi Londonda baş verənlər, Brüsseldə baş verənlər, Almanyanın şəhərində baş verənlər, Futsidi'də baş verənlər, Sankt Peterburgun bazarında baş verənlər, bunlar idi səmimi təbii olan, sövqü təbii olan. Təbrizdə, Urmiyada, İstanbulda, Bakıda, Ucarda, başqa yerlərimizdə, başqa şəhərlərimizdə baş verənlər. Bəs hardan edə bu 150? Mən onu deyə bilmərəm. Mən onu deyə bilir ki, səhv məlumat verir. Yox, mən məlumat lazım deyil ki, mən siyasətçiyəm. Mən görəm meydana 60 min, 70 min adam hansı şüarlarla gəlib. Himni ifa eləyir, mübariz çağırır, şəhidlər ölməz, vətən bölünməz deyir. Budur, səfərbəri budur. Mən bunu necə görməyə bilərəm? Necə görməyə bilərəm mən bunu? O qalır niyyət məsələsində. Mən bayaq səhrada cəsədi ölmüş heyvan nümunəsindən dedim. Peyğəmbərimiz dedi ki, onun gözəl dişləri vardı. O üfunətin, o çirkabın içərisində ən gözəlini seçdi dedi. Qalanlarını görməzdən gəldi. Əslində, bu siyasi liderin vəsvəsi,
Millətin negativi də olar, yaxşısı da olar. Bizim millətin yaxşısı qat-qat negativindən üstündür. Sən yaxşıları qoy kənara, görməzdən gəl, sonra bir aşağılayıcı formada Erməniyə silah verən kimi ki 150 nəfər Azərbaycanda döyüşməyə hazır olan adam var deyib Ermənilər bütün başlıqlarda, bütün dünya mətbuatında bunu çıxarıb bayraq eləsinlər kimi. Sosial şəbəkələrdə bu bəyanat yanlış bəyanatdır. Mən prezidentə yaraşdırmıram. Ali Başkomandanın dediyi sözdür bu söz. Deməli olduğu sözdür bu. O deməli, o məhz meydana gəlməli idi orada. Meydana çıxmalı idi. Meydana çıxıb xalqına sahibli eləməli idi. Xalqına göstərtməli idi ki, o xalqla bir yerdədir. Hansı siyasi lider, hansı ölkə başçısı bu fürsətdən imtina eləyər? Niyə imtina olunmalı idi? Niyə xalq orada başsız qalmalı idi? Niyə xalqa sahibliyə eləməməli idi bu hökumət? Prezident gəlmədi, başa düşdü. Bunun əsabələri harada idi? Harada idi parlamentin rəhbəri? Harada idi hökumətin başçısı? Harada idi deputatlar, saxta, qeyri-adekvat deputatlar? Harada idi bunlar? Harada idi prezident aparatının şöbə müdürləri? Harada idi hakim partiyanın rəhbəri? Niyə yox idilər bunlar? Göstərişlə də vətənpərvərlik olar. Hamısı gözləyirdi ki, prezident ora gəlsə, dördünlər çapıb gələcəkdilər ora. Budur bunların vətənpərvərliyi. Prezidentin əsrafının vətənpərvərliyi budur. Prezident deyib ki, gedin ərzə yazın, sırayı düzülüblər ərzə yazmağa. Vətənpərvər olublar prezidentin sözündən sonra. Prezidentin sözü ilə vətənpərvər olan, prezidentin sözü ilə də düşmən olacaq da bu millətə. Əgər elə niyyət olmuş olsa prezidentin. Bu mövqe yanlışdır. Yəni insanlar, Azərbaycan rəhbərliyində olan insanlar dövlətə deyil, millətə deyil, onları ora təyin eləyən, yal verən, yaşadan, başlarına tumar çəkən, yemləyən adama istahiş eləyirlər. Bax, budur bütpərəstlik, budur yanlış. Ona görə Azərbaycan dövləti torpaqlarını azad eləyə bilmir. Ona görə Azərbaycan dövlətini yönləndirən adamlar xalqı duya bilmirlər. Ona görə Azərbaycan xalqının dəyərli insanları hakimiyyət tərəfindən aşağılanır. İstəyir Rəsulzadə olsun, istəyir o günləri Elçibəy olsun, istəyir ümumiyyətcə ölkədəki baş verən proseslərə münasibət olsun. Mən başa düşürəm, prezident həmin müşavirədə 92-91-ci il hadisələrinə narazılığını ifadə edib. Bəlkə 91-ci ildə Azərbaycan xalqının müstəqilliyi əldə eləməsində də prezident etiraz edir. 92-ci ildə baş verən hadisələrdə Azərbaycan Milli Qüvvələrinin hakimiyyətə gəlməsi, mən onlara müxalif olmuşam. Nədir benim hakimiyyət ancaq Yeni Azərbaycan Partiyasının adına bir də keçmiş kommunistlərin adına yazılıb, başa düşmədim. Azərbaycanda hakimiyyət uğrunda mübarizə aparmaq, hakimiyyətə gəlmək istəyir, hakimiyyəti götürmək bacarığı. Nədir başa düşəm, bu cinayət zaddır. Harada yazılıb bu? Konstitusiyon haqqı. Harada yazılıb bu? Harada yazılıb? Bütün dünya Elçi Bey demokratik prezident sayır. Bütün dünya. Yeni Azərbaycan Partiyasının verdiyi qiymət nədir bəgə? Sizin qiymətinizə qalanda Rəsulzadə də İrəvanı verib ermənilərə. Hələ sizin dövrdə gedənləri qaytarın, sizin dövrdə ermənilərin aldıqlarını qaytarın, sonra Rəsulzadəyə keçərik. Verdiklərimizi almışsınız geri. Bəlkə almış bizim xəbərimiz yoxdur. Yəni bu cür münasibət ölkəni daxildən sarsıdır. Mən bu mövzulara girməyin əleyhinəyəm. Sadəcə olaraq söhbət ondan gedir ki, bu günləri həmrəliyin nümayiş elətdirildiyi, Azərbaycan müxalifətinin hakimiyyətə dəstək verdiyi, dövlətə dəstək verdiyi, iqtidar müxalifət münasibətlərini səngitdiyi bir vaxtda bu cür egoistik siyasi iddialarla çıxış etmək yanlışdan başqa bir şeydir. Bu Azərbaycan cəmiyyətinə heç nə verə bilməz. Bu Azərbaycan cəmiyyətinə fayda verə bilməz. Bu Azərbaycan cəmiyyətini müsbətə yönləndirə bilməz. Bu yanlışdır. Əli müəllim, Azərbaycan müxalifətin böyük bir qismi əldə yaxın partiyada, ümumiyyətlə, fərqli-fərqli istimai siyasi xadimlər də, hansı ki onlar müxalif fikirlidirlər, Azərbaycan ordusuna, Azərbaycan dövlətinə öz dəstəklərini bildirdilər ki, müharibə başlayarsa, biz Azərbaycan dövlətinə də, digərlərinə, Azərbaycan ordusuna da dəstək olacaq. Buna münasibətiniz? Bəyanatı nəzərdə tutursunuz? İmzalanmış bəyanatı, yoxsa ümumiyyətcə verilən bəyanatlar? İmzalanmış. O imzalanmış bəyanat hakim partiyaya və prezident Əliyevə verilən dəstək bəyanatı idi. Və bu illər ərzində ölkədəki siyasi hadisələrə verilən qiymət elementləri var idi orada. Mən o sənədə ona görə imzalamamışam. Orada belə bir cümlə vardı ki, əvvəllər və son dövrlər aparılan düzgün daxili və xarici siyasət səbəbindən
Belə bir ifadə vardı. Mən hesab edirəm ki, son illərdə Azərbaycanda daxili siyasət çox yanlış aparılıb. Mən onu istənilən o məktub müəlliflərinə, mövqe tərəfdarlarına sübuta yetirə bilərəm. Və bu bəyanatda dövlətin ətrafında təşkilatlanmanın çağırışı olmuş olsaydı daha düz olardı mənim fikrimcə. Bu bəyanatı imzalamamağıma baxmayaraq, bir gün əvvəl, həmin bəyanatın ortaya çıxmasından bir gün əvvəl, mən dövlətimin başında duran şəxsə, bu halda İlham Əliyevə, Prezident Əliyev ölkənin Ali Başkomandanına dəstəyimi açıq şəkildə ifadə eləmişəm. Siyasi fəaliyyətimi müharibə getdikcə dayandıracağımla bağlı bəyanatım olub və hamını da İlham Əliyevin ətrafında, dövlətimin ətrafında təşkilatlanmağa birləşməyə çağırmışam. Mənim kağız imzalamaya ehtiyacım yoxdur. O kağıza ki, orada hakimiyyət, hətta bu məsələdə belə xırda dividendlər götürmək istəyir. Yəni, bu cür fürsətçil olmaq olmaz. Ölkə dövlətin daxilində general vurulub, dövlətin daxilində çox ciddi təlatum var, üzərimizə qarşı təxribat var düşmən tərəfindən, onun arxasında duran havadarları tərəfindən. Biz bu halda partiya mənafələrimizi, fərdi mənafələrimizi güdməməliyik. Ölkədə hamı açsın, qulağını işitsin. Son illərdə çox yanlış iqtisadi siyasət aparılıb, çox yanlış sosial siyasət aparılıb, çox yanlış xarici siyasət aparılıb. Çox yanlış kadr siyasət aparılıb. Bunu necə bəraət qazandırmaq olar? Mütləq mi o mövqe bu bəyanatın içində salınmalı idi? 44 dənə də partiyonu imzalamalı idi? Nə lazım idi bu? Biz mənim fikrimcə səfərbərlik və həmrəylik bəyanatı imzalamalıydıq. Burada heç bir partiya, ilk növbədə hakim partiya öz dividendlərini güdməməli idi. Nə vaxta qədər bir qapıya topu futbol oynayacaq? Ancaq hakimiyyətin xeyrinə olmalıdır hər şey. Bəs deyil bu xeyrə. Bəs deyil mənfəətləri götürdükləri bir tərəfli qaydada. Hər fürsətdə düşmən təxribatı fonunda da mütləq bir dividend axtarmalıdırlar bunlar. Mən o məktublara, o nə bilim, bu bəyanatlara, bu mənim təəssüratıma görə o kəndlərdən təşkil elədikləri, bölgələrdən təşkil elədikləri, əyalətdən göndərdikləri zəhmətkeş məktublarına, dəstək məktublarına bənzəyən bir bəyanat idi. Mən onu necə imzatım? Niyə də atmalıyam imza? Mənim heç kəsin qabağında öhdəliyim filanım yoxdur. Mənim öhdəliyim dövlətimin qarşısında var. Milli mənafələrim qarşısında var. Və milli mənafələrimi, dövlətimin marağını əsas götürərək düşmənə vahid mərkəzdən həmin endirməsi üçün bir gün əvvəldən bəyanatımı şifahi şəkildə vermişdim mətbuatda. Geçsinlər, tapsınlar, üstünlə kağıza köçürtsünlər. Mənim sözlərim kimi altından imza atmağa hazıram. Yoxsa ki, kimin hazırladığı Yeni Azərbaycan Partiyasının siyasi rəhbərliyinin xeyrinə olan bəyanatı mən niyə imzalamalıyam ki? Axı bu yaraşar bizə indiki vaxtda da hansısa partiya öz dividendləri haqqında düşünsün? Məncə yox. Məncə yox. O bəyanatı yanlış hesab eləyirəm. İmzalayanların öz işidir. Mən o məsələyə qarışa bilmərəm. Ancaq mən şifahi qaydada dövlətimə də, orduma da, yeri gələndə Ali Baş Komandana da dəstəyimi ifadə etmişdim və düşmənimin nifrətimi ifadə eləmişdim. Mən elə gəlir ki, bu ciddi cavab idi. Əlbəttə istəyərdim sonda ATƏT-in Minsk qrupuna öz münasibətinizi bildirəsiniz, onun fəaliyyətinə. Hansı ki, bu qrup nə İsrail-Fələstin münasibətlərində yaradılmayıb, eyni zamanda nə Abxaziyada yaradılmayıb, Kırımda yaradılmayıb, yalnız Dağlı Qarabağ tərəfində yaradılıbdır. Ümumiyyətlə, bu qrupa Azərbaycanın hazırda ehtiyacı varmı, yoxsa imtina olunmalıdır mı? Azərbaycan işğal olunmuş torpaq məsələsinə yenidən baxmalıdır, fundamental şəkildə yenidən dəyərləndirməlidir. Mənə elə gəlir ki, ATƏT-dən imtina etməyin vaxtı çoxdan çatıb. Yadınızdadırsa bir neçə il qabaq Azərbaycan iqtidarı da bu məsələni BMT müstəvisində keçirməyə təşəbbüs göstərdi. Sonra hansısa düymələr basıldı, Azərbaycan hökuməti bu məsələdə səylərini səngitdi. Bu yanlışdır. Azərbaycan bir sıra bu işğal məsələlərində olan mövqelərini yenidən baxmalıdır. O cümlədən hərbi, siyasi, diplomatik, iqtisadi mövqeləri yenidən dəyərləndirməlidir. Məncə Azərbaycan ATƏT-dən çıxmamışdan əvvəl ölkə daxili konsolidasiya nail olmalıdır. Qarabağ məsələsində, işğal olunmuş torpaqlar məsələsində. Onun davamı ilə Azərbaycan qoşulmayanlar hərəkatından dərhal çıxmalıdır. Pakistan və Türkiyə ilə hərbi siyasi sazış imzalanmalıdır. Azərbaycan daxili gücünü artırmalıdır. Hərbi müttəfiqlərini dünyaya bəyan etməlidir. Ondan sonra
erməni tərəfindən Azərbaycan torpaqlarından çıxmasını tələb etməlidir. Və məsələnin münaqişənin həllini ATƏT-dən alaraq BMT müstəvisində çıxartmağı bacarmalıdır. Mən əmin edirəm sizə ki, bu tədbirlərin bir qismi həyata keçirilsə, lap elə hamısı həyata keçirilsə, ermənilər çox ciddi şəkildə narahat olacaqlar. Bunu eləmək üçün hər şeydən əvvəl Azərbaycan iqtidarı, konkret olaraq hörmətli Prezident Əliyev, mütləq xalqa tərəf üz çevirməlidir, xalqına sahib çıxmaq haqqında düşünməlidir və xalqı ilə bir yerdə olmaq haqqında qərar verməlidir, oliqarxiyadan imtina etməlidir. Bu yeganə yoldur. Bütün məsələlərin rəhini İlham Əliyevlə xalqın birləşməsidir. Bugünə o cürədir. Və bu günləri biz müharibə getdiyi və situasiyanın gərgin olduğu şəraitdə hakimiyyət mübarizəsini dayandırmalıyıq. İqtidar müxalifət münasibətləri səngidilməlidir. Biz qəbul etmişik ki, bu mərhələ üçün ölkənin ali baş komandanı İlham Əliyevdir. Mən öz adımdan danışıram, başqasının adından danışmam. Və ona dəstək verilməlidir. Dağlıq Qarabağ məsələsinin həlli üçün. Bu ermənilərin yaratdığı fürsətdir Azərbaycan xalqına, dünya ictimaiyyətinə düzgün mübarizə detalları çatdırılmalıdır və mən dediyim məsələlər addım-addım qısa müddət ərzində həllini tapmalıdır. Olmayacaqsa, yenə status quo qorunub saxlanacaq, Azərbaycan iqtidarı taxtını qorumaq haqqında, torpaqların ermənidə qalması uğrunda mübarizə aparacaq və öz mübarizəsində də bu 27 ildə olduğu kimi müvəffəq olacaq. Torpaq yenə də ermənidə qalacaq, yenə də generallarımızın qanı yerdə qalacaq, zabitlərimizin qanı yerdə qalacaq, şəhidlərimizin qanı yerdə qalacaq, mülkü vətəndaşımızın qanı yerdə qalacaq. Buna yol vermək olmaz. Mənim mövqeyim budur. Qisas alınmalıdır. Qisas əməliyyatlarına başlanılmalıdır. Ermənilərin bir neçə generalı, mən hələ generallardan danışıram, mütləq qətlə yetirilməlidir. Necə ki, bizim Polad Həşimova qarşı hücum olub, o adam şəhid olub, o adam qətlə yetirilib xaincəsinə və bu xəyanətin kökləri axtarılıb, bu xəyanətin cavabı verilməlidir.